Dövlət Sərhəd Xidmətinin sahil mühafizəsinin bazasında Asan Xidmət, Asan Könüllüləri Təşkilatı və Dövlət Sərhəd Xidmətinin birgə təşkilatçılığı ilə 44 günlük Vətən müharibəsinin 2-ci il dönümünə həsr edilmiş Vətən Sərhəddən Başlayır adlı tədbir keçirildi. Ulu Öndərin büstü və Vətən müharibəsində şəhid olan Azərbaycan sərhədçilərinin əziz xatirəsinə ucaldılmış abidə kompleksi ziyarət edildi. Dövlət himninin səslənməsi ilə başlayan təntənəli tədbirdə çıxış edənlər ölkəmizin müqəddəs sərhədlərini, etibarlı mühafizəsini və müdafiəsini həyata keçirən Dövlət Sərhəd Xidmətinin eləcə də asan könüllülərin fəaliyyətində hərbi vətənpərvərlik mövzusunun mühüm yer tutduğu vurğulandı və bu istiqamətdə mütəmadi tədbirlərin həyata keçirildiyi qeyd olundu. Sonra könüllülərin təqdimatında vətənpərvər ruhda mahnılar səsləndirildi. Eyni zamanda Asan Könüllüləri Təşkilatının Əskərə Məktub layihəsi çərçivəsində vətəndaşlar tərəfindən yazılmış məktublar matros və zabitlərə təqdim olundu. Məktubların böyükdən və kiçiyə qədər bütün hər kəs öz anılarını, öz tövsiyə və arzularını bildirirdi, öz dualarını çatdırırdı. Bu da əskərə döyüşdən döyüşə aparan bir ruh yüksəkliyi verirdi ki, ən əsas amillərdən də biridir, düşmən üzərində qələbəni qısa müddətdə də əldə etdi. 44 günlük vətən müharibəsində necə torpaqlarımızı işğaldan azad etməyinizi bütün dünya şahid oldu. Sizlər qorxmadan, çəkinmədən, döyüşərək yalnız irəliyə doğru addımladınız. Xalqımızın qüruru anlar yaşatdınız. Azərbaycan bayrağını daim yüksəklərdə dalğalandırdınız. Uca Allah hər birinizə kömək olsun. Sağ salamat hərbi xidmətlərinizi başa vuraraq ailələrinizin yanına qayıtmağınızı arzu edirik. Xalqımız sizinlə fəxr edir. Biz sizə minnətdarıq. Oxuduğum məktubların içində 3-cü sinif şagirdinin Vətən hissi gördüm. Həmin qeyd etdiyi sözlər, kəlmələr bizi daha da ruhlandırır, daha da qürurlandırır. Salam əsgər, əvvəla sizin kimi mərd, igid, övlad yetişdikləri üçün valideynlərinizin hər birinə ayrı-ayrı təşəkkür etmək istəyirəm. Halal olsun. Dəmir yumruq olub düşmənə göz astırmadığınız üçün, torpaqlarımızı 30 il sonra yenidən azad etdiyiniz üçün, vətəni öz canınız, qanınız bahasına qorduğunuz üçün sonsuz təşəkkürlər, var olun. Mütəmadi olaraq könüllülərimiz bu mövzuda tədbirlər keçirdilər, layihələr gerçəkləşdirirlər və bu gün də istənilən asan xidmət mərkəzinə yaxınlaşan vətəndaşlarımız əskərlərimizə məktub yaza bilərlər və bu məktubları biz müxtəlif qoşun növlərində xidmət edən hərbiçilərimizə elə mütəmadi olaraq çatdırırıq. Sahil mühafizəsinin bazasında sərhəd gözətçi gəmiləri, gəmi təmiri zavodu, tədris mərkəzi, komanda idarəetmə mərkəzi və sahil mühafizəsinin muzeyi ilə tanışlıqdan sonra Dövlət Sərhəd Xidmətinin kinoloji mərkəzində sərhədçi kinoloq mütəxəssislərinin xidməti itlərlə nümunəvi çıxışları izlənildi.